Hər bir xalqın özünün mədəniyyəti var və xalqın böyüklüyü onun öz mədəniyyətini və mədəni sərvətini qorumaq, onu inkişaf etdirmək, nəsildən nəsilə ötürməkdir. Ulu Öndərin çox gözəl bir sözü var. O deyir ki, əgər hər hansı bir xalq öz mədəniyyətini qoruya bilmirsə, onu nəsildən nəsilə ötürə bilmirsə, mədəniyyətə qadirəm. Belə bir söz deməyə onun artıq ixtiyarı yoxdur. Mədəniyyətin qorunması mədəni irsimizin qorunmasıdır. Mədəni irsimizin qorunması üçün isə məhz bizim bax muzeylərimizin çox böyük əhəmiyyəti var. Mən artıq 25 ildir bu muzeydə işləyirəm. Və bu 25 il müddətində bizim mədəni, mənəvi irsimizin qoruyucusu olan bu muzeyin fəaliyyətinin nə qədər əhəmiyyətli olduğunu ildən ilə elə bil daha çox dərk edirəm. Əgər biz tariximizi bilməsək, tariximizin bütün dövrlərini lazımi səviyyədə öyrənə bilməsək, əlbəttə biz o irsimizi də öyrənə bilməyəcək. Mədəniyyətlə tarixi bir-birindən ayıra bilmərik. Çünki məhz tarix, mədəniyyətin bütün ünsürlərini aşkar edir. Və məhz bu ünsürlərin aşkar olunması da bizim mədəniyyətimizin inkişafını, bax bunu aşkar eləyir. Tariximiz bizim mədəniyyətimizi tanıtdırır. Çünki tariximizi öyrənməklə biz keçmiş mədəniyyətimizi də o keçmiş mədəniyyətimizin əsas ünsürlərini də üzə çıxarırıq. Və muzeylərimizin mədəni irsi, maddi mənəvi irsi bizim tariximiz vasitəsilə üzə çıxır. Ona görə tarixlə mədəniyyəti bir-birindən ayırmaq qeyri-mümkündür.